Bir müddət oldu ki, onun senarilərini qəbul etmirdilər. Ona belə deyə iş vermirdilər. Liziya xanım hətta müsahibələrindən birində demişdi ki, onun kinostudiyada problemlərin olmasına səbəb Adil İskəndərovla arasında olan gərginliyidir. Cavidan, bu haqda araşdırmalarında bir... Mən bu haqda bunların hamısını mən bilirəm. Yəni, biz necə də danışırıq. Mən sizə bir şey deyim, adam özü öz dili ilə etiraf edib, deyib ki, yəni bu, məndə materiallar var, heç kimdə yoxdur materiallar. Orada da hətta qayda deyir ki, son zamanlar nə vaxt deyir başladın özüm öz filmimi çəkməyə? O ki, deyir ki, nə studiyada başladı, bəhanələr başladı ki, sən pur olsun, çox qəşəyinsən. Çox cavansan. Çox cavansan, çox boyuma, həm də balacadır, həm bu şeylər deyib başlayandan sonra deyir, mən özü başladım özüm öz filmlərimi çəkməyə. Belə şeylər, yəni o özü da, məndə o materiallar var ki, orada özü danışır bu hamısını, bu uzun bir verişdə orada danışır hamısını. Belə şeylər var idi, o tam dərinliyini bilmirik. Amma biləm ki, o söhbətlər gedirdi. Adil İskəndərov söhbəti tam cəfəngiyyatdır. Mən sizə bir dən söhbəti, mən də onu... Tam cəfəngiyyatdır. Olmayıb, belə bir şey. Olmayıb. Və harada yazdım, heç başlanmış. Adil İskəndərov onu sevənlərdən biriydi. Ceyhunun içində hazır filmlər var idi. Amma o dövrdə post-sovet məkanında yaşayırdıq. Sovetin ideolojiyası. Bundan da istifadə edirlər. Məsəl üçün, mən o bilirəm, o sözü deyə bilərlər. Amma Adil İskəndərov, qadam, sən bura yaramırsan bu adamlara deyib.